patreşka verir. Düzdür patreşka verenler sənə patreşka verir. Sənə patreşka veren zal mənə patreşka verir. 5-10 attım hələlik daldı yanım, bəkdi yanım. 5-10 attım hələlik daldı yanım, bəkdi yanım. Ey peşeşar söz deyir oğlan, peşeşarlar da bilir. Diyərəm vəhşi sananlar, xiridarlar da bilir. Diyərəm vəhşi pənəylər, canavarlar da bilir. Özümü uymuram ki, mən xiridarlar da bilir. Diyərəm onda normal, diyanım, bəkdi yanım. Seyidim var sizin, bunun dilini qatdalıyak. Bu uşaqdır hələ bak, köreklər bu ovalıyak. Seyidin gəlsin, deli hamuz idam dalıyak. Budu kurzonlu zamas var. Sözü bir-bir edəcəm, lal diyanım, bəşdi yanım. Mən əntiqə gəlib, hal diyanım, bəşdi yanım. Sözü bir-bir edəcəm, lal diyanım, bəşdi yanım. Haa, deyirəm növbə ilə gözlüyü qosret deyəsin. Sizə antena qoşum, yaxşı kaset deyəsin. Bax belə Sənə kuflet diyə söz Verərəm atveti dərhal diyanım, bəkdi yanım Verərəm atveti dərhal diyanım, bəkdi yanım Belə də yaxşı bana yaxşı bilirsən əzizi Xosrovda həmşə olub meyxananın tərtəmizi Ondan ən ödür bir dənə ilə bağlı yaramsı Mənə tev gəlib ki, tongal diyanım, bəkdi yanım Mənə tev gəlib ki, tongal diyanım, bəkdi yanım Sözü bir-bir edəcəm, lal diyanım, bəşdi yanım.